sayğacızda hamsə. Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev sosial şəbəkələrdə metal qablu məntəqələrinə təhfil verilən sayğaclarla bağlı görüntülərə münasibət bildirib. O bu barədə Facebook hesabında yazıb. Qurum rəhbəri bildirib ki, paylaşılan videoda qeyri-adi heç nə yoxdur. Həm əvvəlcədən ödənişli, həm də sonradan ödənişli sayğacçıların istismar müddəti 15-20 ildir. Qaz sayğacının mexaniki və elektron hissəsi var. İstismar olunduqca sayğacın mexaniki hissəsi sıradan çıxır və onlar metal qəbli məntəqələrinə təhvil verilir. Məsələn, Azərqaz istehsalat birliyinin 2 milyon 400 minə yaxın əhali abonenti var. Bu qədər abonentin istifadəsində olan qaz sayğaclarının dövlət yoxlanış prosesi aparılarkən heç də ölçü qurğularının hamısı yararlı çıxmır. İldə 150-200 min sayğac yararsız olduğu üçün Metal qəbulu məntəqələrinə təhvil verilir. Bu normal bir haldır. Yəni bundan hansısa şou düzəltməyə ehtiyac yoxdur, deyə İstihsalat Birliyinin rəhbəri qeyd edir. Qayal hmm. Talıbov, Nurlana Mehdiyeva, Baku TV. Follara baxın, milliatlarla onlar var ya, nə burdadır?